Baba. Aycan. Sən varlı adamsan? Hə, bala. Varlıyam. Sən varsan, ailəmiz var, dostlarım var. Yox, onu demirəm. Bəs nə deyirsən, bala? Sənin boynunda torba asılı. Bunu deyirsən? Orada qızıl var. Oğul, burada qızıldan da, xəzinədən də qiymətli bir şey var. O nədir ki? Anlata bilərəm. Bu torpaqdır ki? Hə, bala, torpaqdır. Ax, sən demişdin ki, burada elə bir şey var ki, qızıldan da qiymətlidir.
vətənimizin bir ovuş torpağı dünyanın bütün xəzinələrindən qiymətlidir.